Gələndə Sultan orada qışqırır ki, dəstur, yəni gözlü yapsa var. Özünüzü yığışdırın. Yığışdırın. Özünüzü yığışdırın. Aa, qadın qox deyə pis simula, şəkər var, qalxan şəkəri. Bugün də şey, ilkin yoxdur bugün. Ha? Yağın dünən, dünən pis yatıb, yağın yuxlayırdı yazıq. Necə qışqırdım, tik atı. Həri, əl çalırdı. Dəstur! Aha. Aha.